Xaricdə fəaliyyət göstərən Şəmkirdən olan iş adamları rayonda tək gəlir gətirən sahələrə investisiya yatırmırlar. Eyni zamanda sosial layihələrə dəstək verirlər. Rayonun Zəyəm Cırdaxan kəndində yeni su xəttinin çəkilişi deyilənlərə sübutdur. Şəmkir rayon icra hakimiyyəti və Zəyəm Cırdaxan kəndindən Rusiyada fəaliyyət göstərən iş adamlarının birgə səyi nəticəsində uzun illərdir susuzluqdan əziyyət çəkən kəndə yeni su xəttinin çəkilişinə başlanılıb. Zəyəm Cırdaxan kəndinin ən əsas problemi su problemidir. Bu problem demək olar ki, çoxdan elə qalmaqdadır, öz həllini tapa bilmirdi. Start vermiş üstünü çəkilməsinə. Demək olar ki, bu su borusu bizim kəndə gedəndə bu su problemi kökündən öz həllini tapacaqdır. Kəndi normal su ilə təchiz etmək üçün 730 mm-lik polad borularla ümumi uzunluğu 7 km olan yeni kəmər çəkilir. Su xətti mənbəyini Zəyəm çayından götürür. Yeni xəttin istismara verilməsi nəticəsində təkcə Zəyəm Cırdaxan kəndi deyil, ətraf bir neçə yaşayış məntəqəsinin də su ilə təchizatı normallaşacaq. Bizdən başqa düyəri var, Zəyəm var, bunun onlara da böyük kömək edəcək. Yəni, onların da böyük bir qisminin məsələsi həll olacaq. Yəni, sağ olsun hər kəs, kim bu işə təşəbbüs göstərir, kim bu işə kömək eləyir. Yəni, bu elin obanın suyudur. Albə kanalı deyirlər, oradan götürüb istifadə edirdik. İndi bu su xəddi çəkilir, bütün işlərimiz hamısı öz qaydasında olacaq. Zəyəm Cırdaxan kəndi rayon mərkəzindən 25 km uzaqlıqda yerləşir və əhalisinin sayı 10 minə yaxındır. Fidan Muradlı, Natiq Hüseyin, Seymur Əlizadə, Şəmkir.